Salam, sabahınız xeyir olsun. 11 avqust 2026-cı il tarixidir. Yay fəslinin 52-ci günüdür. Səfər ayının 28-ci günüdür. Səfər ayının sonuncu həftəsinin sonuncu ikinci çərşənbə axşamı günüdür. Günümüz xeyirli uğurlu keçsin. İşlərimiz avanda olsun. Ruzimiz bol olsun, dinc qulağımız olsun, şad xəbərlərlə zəngin olan bir gün keçirməyi hər birimizə arzulayıram. 11 avqust günündə işləri arxasınca gedən, iş yerlərində, ofislərində işləri ilə məşğul olan, evdə ev işləri ilə, evdarlıqları ilə məşğul olan hər bir şəxsə can sağlıqlı, sülh-əminamanlıqlı, firavanlıqlı, bol bərəkətli, ruzili, şad xəbərlərlə zəngin olan bir ikinci günü, çərşənbə axşamı günü keçirmələrini arzulayıram. 11 avqust günündə kimlər təhsili ilə məşğuldurlar? Məktəblər, orta ixtisas, ali məktəb tələbələri və digər təhsili ilə məşğul olan hər bir şəxsə can sağlığı, zehni açıqlığı, iş savadlığı, yol açıqlığı, şad xəbərlərlə zəngin olan, sülh-əminamanlıqlı, firavanlıqlı, bol bərəkətli, ruzili, gözəl bir ikinci günü, çərşənbə axşamı günü keçirmələrini arzulayıram. Qarşılarına qoyduqları hədəflərə, məqsədlərə çataraq həm Azərbaycan Respublikası üçün, həm bütün dünya üçün faydalı, əhəmiyyətli kadrlar kimi yetişmələrini arzulayıram. Müəllimlərin işə qəbulu, sertifikasiya imtahanından uğurla keçərək müsahibə mərhələsinə hazırlaşanlara can sağlığı, zehn açıqlığı, yol açıqlığı, müsahibə mərhələsindən də uğurla keçmələrini və rahat işləmələrini, iş artımı, eləcə də əmək haqqı artımı ilə gözəl şadlıqla işləmələrini arzulayıram. Müəllimlərin işə qəbulu, eləcə də sertifikasiya imtahanından uğursuz nəticə göstərənlərə də can sağlığı arzulayıram. Ruhdan düşməməyə arzulayıram. Böyük ruh yüksəkliyi ilə yenidən hazırlaşaraq, zehn açıqlığı, yol açıqlığı, iş savadlığı ilə imtahanlara qoşularaq yüksək nəticələr əldə etmələrini arzulayıram. Bununla yanaşı isə 11 avqust günündə kimlərin rəhmətə gedəni var, Allahdan rəhmət diləyirəm. Qalanlara can sağlığı, səbir diləyirəm. 11 avqust günündə kimlər anılır, yad edilir, ruhları şad olsun. Onların hər birini xoş xatirələrimizlə anmağı, yad etməyi, xatırlamağı arzulayıram. 11 avqust günündə kimlərin xəstələri var, can sağlığı, şəfa diləyirəm. Bütün qazilərimizə can sağlığı, şəfa diləyirəm. Bütün şəhid ailələrini, qazi ailələrini, əskər ailələrini, Azərbaycan ordusunu salamlayıram. Hər birinə can sağlıqlı, sülh-əminamanlıqlı, firavanlıqlı, bol bərəkətli, ruzili, şad xəbərlərlə zəngin olan, dinc qulaqlı bir ikinci günü, çərşənbə axşamı günü keçirmələrini arzulayıram. 11 avqust günündə kimlərin ad günüdür, şad günüdür, xoş günüdür, işə qəbul günüdür, peşə günüdür. Bu münasibətlə hər birini təbrik edirəm, hər birinə müvəffəqiyyətlər, uğurlar arzulayıram. 11 avqust günündə də tarixi günlər vardır. 11 avqust günündə baş verən tarixi günlər isə bunlardır. 11 avqust Zimbabvedə milli qəhrəmanlar günüdür. 11 avqust Çadda müstəqillik günü kimi qeyd edilir. 11 avqust 1473-cü ildə Ağqoyunlular ilə Osmanlılar arasında baş verən Otluq beli döyüşündə Osmanlılar qalib gəldiyi gündür. 11 avqust 1492-ci ildə 6-cı Aleksandr Roma papası seçildiyi gündür. 11 avqust 1919-cu ildə Azərbaycan Xalq Cümhuriyyəti Azərbaycan vətəndaşlığı haqqında qanun qəbul etdiyi gündür. 11 avqust 1919-cu ildə Weimar Respublikasında konstitusiya qəbul edildiyi gündür. 11 avqust 1952-ci ildə 16 yaşlı Hüseyin bin Talal İordaniya kralı elan edildiyi gündür. 11 avqust 1972-ci ildə Vyetnam müharibəsində Amerika Birləşmiş Ştatları birləşməsi Cənubi Vyetnamı tərk etdiyi gündür. 11 avqust 1979-cu ildə 2 Tu-134 təyyarəsinin toqquşması nəticəsində 178 nəfər, o cümlədən Paxtakor Daşkənd futbol klubu üzvləri həlak olduqları gündür. Dinlədiyiniz üçün təşəkkür edirəm.